Hərəkətdə olan nəqliyyat vasitələri arasında ara məsafəsi nə qədər olmalıdır? Aparılan müşahidələr göstərir ki, qəzaların baş vermə səbəblərindən biri də yollarda avtomobillər arasında ara məsafəsinin düzgün seçilməməsidir. Məsafə düzgün götürülmədiyi halda hətta ölümlə nəticələnən zəncirvari qəzalar da baş verə bilər. Bu məsələdə əksəriyyəti maraqlandıran məqam isə tələb olunan ara məsafəsinin necə tənzimlənməsidir. Qanunvericilikdə konkret olaraq ara məsafəsi üçün rəqəm göstərilməyib. Lakin sürücülər özləri müəyyən etməlidir ki, qəfil tormozlanma zamanı qarşıdakı nəqliyyat vasitəsi ilə qəza yaranmasın. Bu məsafə yollardakı sürət həddi ilə birbaşa əlaqəlidir. Təbii ki, yüksək sürət zamanı tormozlanma zonası uzun olur. Buna görə də sürətli yollarda ara məsafəsi daha çox götürülməlidir. Nərmin Əkbər, Avtosferas.